Yayımı Baksel'in desteğiyle izleyirsiniz. Beləliklə ilk zərbəni topa futzalçılarımız vurdular. Ekranda kapımız sağ tərəfdədir. Qonaq komanda da burada Josip Başkoviç idi. Bizi bağışladılar. Nəzarətsiz qalmışdı ama aynı komandamızın hücumu gözəldi və qol! Bravo! Azərbaycan hesabı açır. Olduqca gözəl bir hücum Finio. Gördünüz nə nədir Öşəmən? Bu zərbənin qarşısını Barisov kəsir. İndi mübarizəni aparır. Çox təhlükəlidir və qol! İnamı itirmirik. Komandamıza dəstək olmaqda davam edirik. Baxırıq, inanırıq. Dördüncü foldan sonra oy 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 oy. Gol! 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 Gol adı gol olur, hesap beraberleşir. Zamanında bir gol geldi. Müdafiyeden çıkarken səhvə yol verdi. İndi təhlükəli bir hücum ve bu da üçüncü gol. Müdafiədən çıxarkən o cür səhvə yol vermək. Bax, indi biz yaxaladıq hücumu. Gol gəlir mi? Gol gəlir mi? Gəlir! Polinya, Polinya. Əla. Gözəl. Zərbə lazım dövə! Gol, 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 gol. Hücumu kim başladı? Rövşən Hüseyni başladı. Rəqib komanda gol vurmağa məcburdur. Buna görə getdikcə onlar irəli çıxacaqlar. Topu ələ keçiririk. Finyo üçün imkan axtarırıq. Və bravo! Möhtəşəm bir hücum. Polinya hat-trick müəllifi olur. Eduardo'ya bu ötürməyə görə təşəkkürlər. Kaliç, İvankoviç. Ay zərbə! Ay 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 ay. Bitir bu vaxtı. Və əla. Təbriklər. Çox böyük çətinliklə amma lazımı nəticəni qazandıq. Azərbaycan 5-4 hesabı ilə Bosniya Hersoqovinanı məğlub edir.